Salam. Olar 2 dəqiqə vaxtınız alaq. Motivasiya sizcə nədir və yaxud da nəyə deyilir? Valla bu yaşa çatmışam mən. Bir iki də eşitmişəm. Amma onun varına getməm ki, motivasiya. Yəqin ki, kiminsə hansı işəsə alışmağı deməkdir. Mən onu elə qəbul edirəm. Bir başqa işdə işləyən adam, bir təzə ona iş təklif eləyəndə yavaş yavaş o işə alışmaq deməkdir. Mən onu elə qəbul edirəm. Çox sağ olun. Хочу задать один вопрос, если вы не против. Что для вас, что означает мотивация? Мотивация? Да. Трудный вопрос, это нужно подумать, чтобы на него ответить. Как бы ваше мнение, вы как думаете, мотивация, как мотивируется человек? Ну, я не знаю, наверное, какую-то часть это составляет какие-то, ну, чувства, допустим, мотивировать, может, привязанность к кому-то на какие-то поступки. Та же самая любовь или же чувство долга. А так, в общем-то, чтобы ответить более подробно, нужно, мне кажется, подумать над этим. Спасибо вам большое. До свидания. Салам, bağışlayın. Sizin 2 dəqiqə vaxtınızı alacağıq. Siz necə düşünürsünüz? Sizin üçün motivasiya nədir və yaxud motivasiya nəyə deyilir? Mən düşünürəm ki, motivasiya insanı daha çox həvəsləndirir. Yəni insan işində daha aktiv olma yönəldir. Bu qədər. Çox sağ olun. Salam xanımlar, bir dəqiqə siz olar. Deməli, biz Xəzər Universitetinin tələbələriyik. Bizə belə bir mövzu verilibdir ki, biz sizin düşüncələrinizi öyrənmək istəyirik motivasiya barədə. Sizcə motivasiya nədir? Məncə motivasiya, yəni imtahanların olmaması, məncə. Yəni düzün demək lazımdır da, düz deyil. Aha, bəli. Mən belə düşünürəm. İmtahanların olmaması, məsələn. Başqa nə bilmirəm. Çox sağ olun. Təşəkkür. We want to ask you about motivation. What is motivation? How do you see? It's a very difficult question. That's cool. Well, for me, it's the deepest love I can have for something. For example, I love architecture and it's my deepest motivation to do something. That's what moves me. Sizcə motivasiya nədir və yaxud da nəyə deyilir? Motivasiya hər hansı bir işdə insanın ruhlandırılması, o işə təşviqi, necə deyim, o işdə özünü daha da uğurlu görməsi. Mən belə görərdim mən. Çox sağ olun. Bir işçinin motivasiyasını artırmaq üçün, yəni onun nəyə ehtiyacı var, nə etmək lazımdır? Mənə elə gəlir ki, işçinin motivasiyasını, əhval-ruhiyyəsini ümumiyyətlə qaldırmaq üçün, birinci növbədə iş yerində onun şəraitinin yaxşı olması, işlədiyi mühitdən asılıdır. Məsələn, biz indi müəllimi, bizim şagirdlərlə münasibətimiz, ünsiyyətimiz, dil tapmaq, indi, nə biləm, çox şeydən asılıdır. Mən sadəcə fikrimi ancaq bunlar. Çox sağ olun. Salam uşaqlar, necəsiniz? Yaxşıyım. Sizə bir sualım var. Sizcə motivasiya nədir və yaxud nəyə deyilir? Deyə bilərsinizmi bizə? Motivasiya insanı həvəsləndirir, yəni insanda olan enerji deməkdir. Aha, bəs siz? Yəni həvəsləndirici bir şeydir. Adın nə isə anamız, məsələn, kimsə bizə gəlib deyib və biz ona həvəslənirik ki, biz onu eləyə biləcəyik də. Bəs siz? Mən deyə bilmirəm. Sizcə bir işçinin motivasiyasını artırmaq üçün nə etmək lazımdır? İşçinin motivasiyasını artırmaq üçün onun əsas maddi tərəflərinə daha çox fikir vermək lazımdır. Hər bir şey, məsələn, son anda maddi tələbata söykənir. Yəni maddiyyat, imkanlar, yəni şərait yaradılarsa, bunlar hamısı motivasiyanın bir növüdür. Yəni əsas şərtlər odur ki, işçiyə yaxud da ki, fərdə, şəxsə nəsə həvəsləndirici bir imkanlar yaratmaq lazımdır. Aha, çox sağ olun. İşçinin motivasiyasını artırmaq üçün sizdə nə etmək lazımdır? İşçinin motivasiyasının artmaqda bir neçə üsul var. Yəqin ki, bunlardan biri maddi mükafatlandırmadır, biri mənəvi mükafatlandırmadır. Maddi mükafatlandırma yəqin ki, hamı bilir ki, əmək haqqının artırılmasıdır və yaxud üzərinə əmək haqqının üzərinə əlavə ödənişlərin gəlməsidir. Bu iş gördüyü işlə əlaqədar olaraq artırılma və yaxud azalma ola bilər. Mənəvi mükafatlandırma odur ki, mütləq rəhbər işçi ilə əlaqəni stabil saxlamalıdır. Yəni
nə pis davranmalıdır, nə də çox da yaxın olmalı deyil. Bu kollektivin işi ilə əlaqədar olub planlaşdırılmış şəkildə baş verir. Qısacası məcmulu şəkildə belə deyim, işçi ilə rəhbər arasında olan proses daima stabil olmalıdır ki, işçi də öz işində yaxşı olsun, qaldığı müəssisədə özünü yaxın hiss eləsin, elə bir o müəssisəyə uyğun hiss eləsin. Bir də iş şəraiti yaxşı olmalıdır ki, işçi işləsin. Bizim yerimizə imtahana cavab verərsiniz. Çox sağ olun. Dəyməz. Sağ ol xanım. Tamam. Size sual vermeye var. Çekilsin. Xanım. Orada xala oturduca gidiyorlar, ona da sual verir. Sağ ol xala. Aleyküm asalam. Olar size bir sual verir. Teşekkür ederim. Ha, beni. Nasıl kanaldı bu? Oktay TV. Məllim. Təzə kanaldır da, yəqin ki. Hə, çox xodda gedən kanallardan biridir. 5 bal verir, ona görə belə əziyyət çəkirik. Zəlzələ balı. Bəli, bəli. Siz? Amin, xala, amin. Motivasiya haqqında nə fikirləşirsiniz, xala? Motivasiya nədir sənə görə? Nə? Motivasiya, xala. Matematika? Motivasiya, xala. Mən matematikanı bir sinə yaxşı oxuyurdum məktəb vaxtında. Məktəb vaxtında, qızım, mən sənə danışım da. Yəni, boş vaxtımız var, yəqin ki. Hə, mən sənə deyim, biz məktəb vaxtında deməli, mən elə cavanlığım elə gözəl keçirdi. Mən, aha, bu bulvar zat var ya, biz indi bura gəlirik cavanları, mən heç başa düşə bilmirəm. Gəlirlər, sizdən, ə, bax, işte orada. Bizim bu biraz yaxşı deyil, bax, mən yaşlı qalıb, oturmuşam burada. Buradan bir ailə keçirir, buradan uşaq keçirir, görürlər. Bu, bir sən, necə sənə başlarım, görürüm, siz cavansınız, sizin gələcəyiniz. Başa düşürəmi? Yəni, bilsən, mənim uşaqlarım var. Mən 3 dənə uşağımı oxutdurmuşam, vermişəm. İkisi ərdədir, biri gedib Avstraliyada oxuyur. Xala. Mənim elə biriniz... Xala, bizim mövzu motivasiyadır. Motivasiya, elə ora gətirirəm, ora gətirirəm sözümü ki, ora gətirirəm ki, yəni, mən motivasiya olub üçünü böyütdüm, motivasiya olundum və sən necə biraz arıqla qızım, sən biraz arıqla. Mənim oxudular, gəldilər, böyük adam oldular. Bax, bu tikilən yeri görürsən. Buranı mənim yeznəmin oğlunun nəvəsi tikdiribdir. Biz, mənim dostumun, yeznəsinin qudasının əmisi oğlu gəlibdir, prezidentin yanında köməkçi işləyir. Yəni, bizə, valla, boş otururam elə buralarda qalmışam. Biz sonları, sonları. Çinə, yetim yənəsim yoxdur, bir gəlib. Yəni, sən... Mən burada qına var, burada bu üçün böyüründə qına var. Mən 5 bala layiqəm, ha. Biz layiqik 5 bala. Gələk soruşaq xanım. Niyə xanım gəlir? Soruşaq, bəlkə biləmək. Salam xanım. Bir dənə sual vermək var. Motivasiya haqqında. Motivasiya nədir ki? Məsəl üçün, bir işə istəkli olmaz, daha istəkli yanaşmaz. Siz motivə edin, məsəl üçün siz imtihana gedirsiniz və ananız sizə deyir ki, hər şey yaxşı olacaq, siz ananızdan güc alırsınız elə deyə, bu sizi motivə edir. Motivasiya edir. Siz yox, çəkməyin. Niyə ki, xanım? Sinifdə oğlan, müəllim, yox, istəmirəm. Xanım, nədə xüsusun? Yolda da sizi oğlan görür də. Qardaşın evdə bayırdı. Başa düşə bilmərəm. Yox, yox, internetə verərsiz, qardaşım görər, öldürər mən. Yox, xayiş edirəm, çəkməyəm, xayiş edirəm. Gəl, gəl. Sağ ol, sağ olun, xanım. Oktay müəllim, bizə 5 bal verin, ha.